Vəssalatu vəssalamu alə nəbiyyina Muhammed və alə alihi və sahbi ecmaîn. Allahumma yassir li əmri və şrah li sadri və hlul uqdatan min lisani yafqahu qawli. Allahumma allimna ma yanfa'una və anfa'na ma lamtana innaka antal alimul hakim. Allahumma bayyin lana haqqan haqqan və rzuqna ittiba'ahu və bayyin lana batila batilan və cümlə min. Hər şeydən öncə qardaşlar Allah subhanahu va taala'nın nemətlərini xatırlayıb şükür etmək lazımdır. Və həmçində bir-birimizə daimən Allah subhanətən qorxmağı, təqvalı olmağı tövsiyə eləməliyik, nəsiyyət eləməliyik. Qardaşlar, deməli, dərsimizə başlamamışam, öncə bir balaca məsələni qeyd eləyək ki, həqiqətən də günümüzdə baxırsan ki, hər gün demək olar ki, bir neçə yeni-yeni dərslər çıxır, yeni-yeni qardaşlar mövzulara toxunurlar və həmçində nəzərə alsaq ki, neçə illər öncə 1-2 nəfər dəstəyən qardaşlar var isə, bugün demək olar ki, əlhəmdülillah, hər dəfə artır. Hər dəfə məzunlar gəlir və yeni-yeni dərslər çıxır və yeni-yeni dərslərin sayı artır. Amma təəssüf doğuran hallardan biri budur ki, baxırsan ki, həmən o qardaşların o dərslərinə ümumilikdə götürəndə, istər köhnə, istər təzə tələbə olsun, baxırsan, görürsən ki, onların o insanın imanı ilə, təqvası ilə, birbaşa özünə aid olan, yəni elmi dərslərə baxırsan ki, az maraq göstərirlər. Baxırsan ki, dinləyən azdır, qulaq asan azdır. Amma əksinə görəndə ki, hər hansısa bir fitnə ilə bağlı bir dənə mövzu danışılır və görürsən ki, artıq gün keçmir, artıq ya 500-dən çox adam artıq dinləyir. Yəni, bu qardaşlar həqiqətən də bu cür olmalı deyil. Və həmçində başqa bir mənfi cəhət də odur ki, baxırsan ki, tələbələr yeni-yeni dərslərə başlayırlar və görürsən qardaşlar heç ümumiyyətlə dinləmirlər, xəbərlər yox. Deyirsən qardaş, Eminin filan dərsi çıxırdı, yox qardaş, qulaq asmamışam, filan tələbənin, yəni köhnə kimisə filan ildə qulaq asmışam. Deyirsən, Fərman qədər filan dərsi çıxıb, deyir, yox, neçə il əvvəl var idi, olmaz qardaşlar. Yəni, siz neçə il əvvəl kimisə tələbənin dərsinə qulaq asmamız, o demək deyil ki, yeni çıxan dərslərə qulaq asılmamalıdır. Əksinə, insanda elm, iman bu cür artır ki, ola bilərsən 4 il, 5 il əvvəl, məsəl üçün, Adil qardaşın kitab-ı tovhidinin şərhinə qulaq asmışsan, faydalanmışsan, amma bugün Emin o dərsi şərh eləyirsə, o demək deyil ki, sən ona qulaq asmalı deyilsən. Çünki Adil qardaşın özünün hansısa çeşdiyi kitabdan çeşdiyi dərsi və Eminin də hansısa bir kitabdan çeşdiyi dərsi və onların ikisi də eyni şeylər demirlər. Yəni, ola bilər ki, orada elə bir faydalar sənin qarşıya çıxsın ki, sonra ona kim heç kim deməyir. Onun qardaşlar, çalışmaq lazımdır ki, elmi çıxan dərslərə, yəni hərisli olsun. Çünki, qardaşlar, mən sizə inandırım ki, insan imanı onu ilə qalxır, insanda təqva ilə qalxır. Amma fitnə ilə bağlı məsələlər, flankəs, flankəsən rəddiyəsi, flankəs, flankəsən cavabı, yəni sanki şeytan elə bir şey gözəlləşdirib ki, sanki insanlar həmən o rəddiyələrlə, fitnəli söhbətlərlə sanki elə bir immunitetləri qalxır, sanki elə bir dozaları qalxır. Elə bir ki, o dərsdə qulaq asan kimi heldən zatdan içirlər, enerjilər artır. Olmaz qardaşlar elə. Yəni daimən yəni nəsihət eləyir, tövsiyə eləyir qardaşlar, o qardaşların dərslərini tərk eləməyin. Yəni yeni həris olun qardaşlar, həris olun ki, mən sizə inandıram ki, bir iki dərslərə qulaq assaz başqa dərslərə qulaq asmaq istəməyəcəksiniz. Elə gözəl, elə aydın, elə dəlillərlə, sübutlarla, yəni dərslər qardaşlar hazırlayırlar ki, həqiqətən də yəni dinləməyə dəyər. Və həmçində qardaşlar, həqiqətən də yəni dediyimiz kimi, əlhəmdülillah qardaşlar artdıqca və dərslər artdıqca demək olar ki, hər bir mövzulara toxunulur, hər bir mövzulara toxunulur. Amma yenə insan hərdən fikirləşəndə ki, filan yerə dərsə gedən qardaşlar nə hansı mövzuda nəsihət eləyək və insan düşünmədən tapa bilir cavabı. Niyə görə? Bilirsiniz, qardaşlar, həqiqətən də bu üçün də hər birimizin şəxsən özümüzün halımızla bağlı kifayət qədər, yəni, belə deyim, nöqsanlarımız var. Yəni, bugün bizim gözlə bağlı olan dərsləri nə qədər sayı artıq olsa bir, o qədər bizə xeyirdir. Yəni, çünki gözlə görünən haramlar, edilən haramlar, qulağımızı qorumaqla, şəhvətimizi qorumaqla, qəlbimizin islahı ilə bağlı dərslər nə qədər artırılsa, nə qədər təkrarlansa da qardaşlar, yenə də hamımıza fayda var qardaşlar. Ona görə qardaşlar çalışın ki, yəni boş vaxtımızı, daha doğrusu qızıl vaxtımızı, yəni faydasız şeylərə sərf eləməyin. Yəni
bu il məsəl üçün yorulmuşsan, bir saatlıqdır dərs, əbi 15 dəqiqəsində qulaq as, yerin sağlam qalana sabah qulaq as, sonra o qulaq asdığı keçdiyi başqa bir qardaşa danış, evdə bir yoldaşa danış, nə bilim uşağıma danış və tədricən görəcəksən ki, sən artıq faydalanırsan, sən artıq elmlənirsən. Çünki baxırsan, görürsən ki, qardaşdır, 20 ilə yaxın ibadət edir, tövhid əhlidir, amma elə suallar verir ki, azə fikri məsələdən, elə suallar verir ki, baxırsan ki, bunu dünən hidayətə gələnin verdiyi suallardır. Niyə görə? Çalış kimi özünüzü öyrəşdirəcək ki, filan qardaşa zəng elib, nə dedi mənə bəsən? Yox, qardaşlar, özünüzdən bir üsulubuz olsun, bir qaydabız olsun. Yəni, konkretlə, əlhəmdülə, fikir silsələri, dərslər var. Bir vaxt ayırın, onları ədəbli öyrənin, diqqət ayırın, vaxt ayırın, yazın, pozun. Artıq bilin ki, bəli, namazda filan səhv eləyəndə mən hansı halda səhv eləməliyəm, filan olanda nə tər eləyəm, bu dərs namazı pozdur, pozmadı. O qabaqdan həcc gəlir, həccdən bağlı dərslər, Ramazanda Ramazan bağlı. Yəni, vaxtımızı, günümüzü qardaşlar elmlə keçirdək. Yəni, çayxanaya yığışıb, hə, işədən sonra bir iki saat çayxanda oturaq, düz indi damına oynayan damına oynayır, o özü bir dənə onun fitnəsinə düşür. Bəziləri oturur, məsələn, bir dənə zikr eləyir, bir dənə ayə deyirlər, şeytan imkan verir, başlayır hansısa bir qardaşın qeybəti, fəsadı və s. Və görürsən ki, işədən sonraki son camat namazından sonra gedib xeyirlə başını yasa qoyma vəzinə, gedir evə artıq gün ərzində topladığı səhvlər artıq səpələdir. Yəni, evə əli boş gedir, xurcunu boş gedir. Ona qardaşlar, yəni, bu məsələlə daim mən fikir verin qardaşlar. O ki, qaldı üçün inşallah ki, mövzumuzla bağlı. Qısacır olsa qardaşlar, övlad, yəni tərbiyəsindən bəzi məsələlə toxunacaq. Əslində, qardaşlar, övlad tərbiyəsi İslam dinində ən mühüm əməllərdən biri sayılır. Yəni, bunun da əhəmiyyəti ondan irəli gəlir ki, Muhammed sallallahu aleyhi ve sellem məşhur bir hədisi var. Yəni, burada qardaşlar çoxu da bilir onu. Allah Rasulü sallallahu aleyhi ve sellem söyləyib ki, bir insan dünyasını dəyişdikdən sonra onun bu dünyada olan əməl dəftəri nə olur? Bağlanır. Yalnız üçündən başqa. Üçündən də bir hansını qardaşlar? Salih övlad valideyn üçün dua eləyir. Bax, bu dediyimiz salih övlad kəlməsi qardaşlar, baxın, görün, elə belə övlad deyil. Demədi çoxlu övladlar, çoxlu oğullar, çoxlu qızlar və ya da ki, varlı oğullar, varlı qızlar, yox. Dedi, valədun salih yədu iləhu. Salih övlad onun üçün dua eləyir. Ona görə qardaşlar, salih övlad yetişdirmək üçün bir valideyn uşaq balacalıqdan böyünə kimi onun dini təhsilinə, dini elminə, dini əxlaqına ayırdığı məsrəflər heç biri hədər deyil. Ona yatırdığı yatırımlar, o övladına yatırdığı yatırımlar, o kapital hədər deyil, qardaşlar. Onun üçün faizlərdir, yığılır onun üçün. Onu da baxsa, görsə, sələfin tarixinə baxsa, görəsiniz ki, tacirlər, imkanlı olan insanlar, vəzirlər, xanlar, şahlar, xüsusi olaraq müəllimlər tuturlar övladları üçün. Övladlarına ərəb dili xüsusi keçirdilər, övladlarına təzvid xüsusi keçirdilər, Quran keçirdilər, hədis elmi keçirdilər, digər şəriəti, fiqh keçirdilər. Niyə görə? Çünki bilirdi ki, onun toparladığı, qazandığı və s. O bilinmir, o dünyasını dəyişəndən sonra övladlar arasında hansı qırğın davalar gəlib çıxacaq. Amma uşağı körpəlikdən ona dinə, təhsilinə, dini əxlaqına, dinin öyrədilməsinə ona yatırılan yatırım, qardaşlar, o israf deyil, o hədər də deyil, onun bəhrəsini övlad böyüyəndə görəcək. Baxın, qardaşlar, o mühüm məsələdir. Məsələn, bəzilər görürsən ki, düzdür, hər atanın öz övladına qarşı öz baxışı var, yəni biz heç kimin o məsələ qarışmır. Baxırsan, görürsən, məsələn, bəzi atalar var ki, bizim qardaşlardan uşağın idmanı üçün ətəyinin bütün pullarını tökür. Borca da girir, maşını da satır, nə bilim, orada gedir, bura gedir ki, uşaq bu yarışa geçsin, buradan o yarışa geçsin, nəticə nə olacaq? O qabağa gedəcək, getməyəcək, Allah bilir. O, həmən o tökdüklər pulu qazana biləcək, bilməyəcək, onu da Allah bilir. Amma baxırsan ki, onun müqabilində isə uşağın dini tərbiyəsini heç maraqlamır. Onu qardaşlar, bax, bu övlad tərbiyəsinin mühümlüyünü biz həmən hədisə qeyd elədik ki, yəni, hamı başa düşsün ki, yəni, Muhammed sallallahu aleyhi ve sellem bu hədisinə əsasən
Bu, deməkdir ki, övladın tərbiyəsinə xüsus olaraq fikir verilməlidir. İncə keçək qardaşlar o məsələlərə ki, hansı səbəbləri, yəni hansı tərəfdən bu məsələlərə yaxınlaşmaq lazımdır. Ən birinci qardaşlar, övladların kiçik yaşlarında onların təliminə fikir vermək lazımdır. Kiçik yaşlarında. İbn Ömər radiyallahu anhdan bir dənə bir tabin gəlir və öz övladının tərbiyəsi barədə soruşur. Deyir ki, mən övladımın tərbiyəsindən nə vaxtdan başlayım? İbn Ömər radiyallahu anh deyir ki, uşağın nə qədər vaxtı var, yəni nə qədər vaxt dünyaya gəlib, dedi 6 ay, sən 6 ay gecikmisən. Düzdür, ilkin baxışdan adama belə gələ bilər ki, mən bələdə uşağı nə tərbiyə eləməliyəm ki? Amma bugünkün də baxırsan, görsən ki, hətta bələkdə belə uşaqlar anlarına inirlər, ağladırlar. Uşaq ağlayır, nədən ötürü ağlayır? Yemək istəyir, ağızda boş soska vermək, uşağı ağlatmaq döyür. Onun mədəsinə qədər problem yaradır. O ağlayırsa, o problem var, ağlayır. İbn Ömər radiyallahu anh, hətta körpə olan uşaq, hansı otaqda körpə uşaq var, o otaqda edir, hətta yoldaşının yaxınlığı belə eləməzdir. Körpə uşaq olan otaq. İndi baxaq görə Muhammed sallallahu aleyhi ve sellem. Muhammed sallallahu aleyhi ve sellem körpəli olan, yəni körpə olan uşaqların dini təhsilinə xüsusi önəm verirdi. Məsələn, hədislərdən biri Sələmə radiyalanı. Sələmə radiyalanın atası hicrətdə dünyasını dəyişmişdi. Bu onun anası Ümmü Sələmənin Muhammed sallallahu aleyhi ve sellem alır. Və Sələmə də Muhammed sallallahu aleyhi ve sellemin əri. Atası. Atası ölür. Onun anasını da Muhammed sallallahu aleyhi ve sellem alır və Sələmə də Muhammed sallallahu aleyhi ve sellem evində böyüyür. Və bir gün Sələmə radiyalanhu yemək yiyəndə əlini sağ, sol, oradan, buradan uzadırdı. Və Allah Rasuluna dedi ki, ya qüləm, qul bismillah və qul biyəmlik və qul biyəmlik və min məyəlik. Dedi, ey uşaq, ey oğlan, bismillah deyib, sağ əllə ye və öz qabağından ye. Ümmü Sələmə radiyallahu anh bu hədis deyilmişdi 4-6 yaş arası. Bəzi tarixçilər deyir ki, 4 yaşı var, bəziləri deyir 5, bəziləri deyir 6. Amma Sələmə radiyallahu anh bu hədisinə vaxt rəvayət eləmişdi, artıq 15-16 yaşını keçəndən sonra. Həmsində qardaşlar, unutmayın ki, sahabələrin içində 7 dənə ən çox hədis rəvayət edən sahabələr var. Onlardan biri qadındır, Ayşə radiyallahu anhdır və onlardan biri böyüdür, Abu Hüreyrə radiyallahu anhdır. Və bir də Abu Zər, qalanlar isə hamısı balacalardır. İbn Abbas, İbn Ömər, Ənəs radiyallahu anh. Bunlar hamısı qardaşlar Muhammed sallallahu aleyhi ve sellemin o evində İbn Abbasın xalası Muhammed sallallahu aleyhi ve sellemin yoldaşıydı. İbn Ömərin bacısı Muhammed sallallahu aleyhi ve sellemin yoldaşıydı. Ənəs ibn Malikidə anası gətirib balacaqdan Muhammed sallallahu aleyhi ve sellemin qulluqçu kimi vermişdi. Hətta 10 il Muhammed sallallahu aleyhi ve sellemin xidmətçiliyi eləyib. Amma əksinə buyurun, bəzi qardaşlara baxarsan ki, övladının dini tərbiyəsində səhlənkarlıq eləyir. Məsəl üçün, ya ana ola bilər, ya ata ola bilər. Çünki bəzi suallara baxıram ki, birində ana uşaq ibadə təşviq eləyir, ata qoymur. Bəzilərində ata eləmək istəyir, ana qoymur. Yəni, valideynlərin ikisindən birində xələl var dini cəhətdə. Nə mənada? Uşağı balaca yaşından öyrətmək lazımdır. Demirəm, 2 yaş, 3 yaş sübhə durur, onu dərk eləyən deyil. Amma 6-7 yaş arasıca sənatın namazı sözlərini əzbərləməlidir. Və imkan da ona sübh namazından durğuzmalısan. Valideynlər biri sübh namazından durğuzur, digəri deyir ki, uşaq tələ yazıd, qoy yatsın. Yəni, uşaq olsa yatacaq problem deyil. Amma onu sübh namazından durğuzmaq isə problemdir. Əslində, elə də olmalıdır. Muhammed s.ə.v. baxın, söyləyib ki, uşaq 7 yaşında öyrədin, 10 yaşında yataqlarını ayırın və qılmasalar neyin? Hətta döyün belə. Düzdür, orada söhbət qulağın dibindən, nə bilim, qaldırıb çırpmaqdan, fulluqsun, elənçi getmir. Yəni, orada iz qoymayan, ləşə qoymayan, xələl verməyən vurmaqdan gedir. Amma bu mümkün deyilsə, baxın, görün, bunu Muhammed s.ə.v. ixtiyara bağlamadı. Dedi, öyrədin və elə məsələr vurur. Amma bugün bəzi valideyn var, uşağın 5-6 yaşı var, valideyndən bir hicab bağlatdırmaq istəyir, digər valideyn hələ uşaqdır, qoyub öyrəndi, özü istəyəndə bağlayar. Var belə sözlər, qardaşlar? Var, özü istəyəndə. Axı, hicab istəməklə də öyle. Hicabı bir nəfər istəyir, o da Allah subhanahu taaladır. O Allah subhanahu taaladan əmridir. Və sən körpəlikdən o uşağa hicabı bağlatdırmayanda və uşaq onu özün libası hiss eləməyəndə, o böyüyəndən sonra
Mən bunu bağlayanda sıxıntım olur. Bağlaya bilmirəm kəlməsini işlədi. Və sən heç şey eləyə bilmirsən. Çünki sən artıq başa düşsən ki, bu 14-15 yaşına çatıb, 16 yaşına çatıb. Sana zor tətbiq eləsən, fəsadın başqa cür görəcəksən. Amma sən ona körpəlikdən hicaba bağlatdırsan, bayra çıxanda hicaba keçsin, başqası yenə hicaba bağlasın. O körpəlikdən o qız uşağı, o hicabı öz libası kimi başa düşür. O artıq başa düşür ki, çölə çıxanda hicabsız çıxmaq olmaz. Onun libası kimi, necə ki, məsəl üçün, paltar. Uşaq evdə, qız uşağı, atası yanında tumuş ilə gəzəndə, qıraq qonşu oğlan zədən dərhal paltar giyinir, giyinmir. Niyə görə? Çünki başa düşür ki, o qıraq adama bunun altını göstərir, sinəni, ayaqlarını göstərmək olmaz. Və hicab da bu cürdür. Əgər sən onu körpəlidən hicaba bağlatdırsan, o artıq bir müddətdən sonra o hicabı özünün paltarı biləcək. Biləcək ki, bunsuz bayrə çıxmaq olmaz. Bunsuz başqa oğlanların yana çıxmaq olmaz. Ona görə uşaqların kiçik yaşından dini təlimlərinə fikir vermək lazımdır. Bütün söylədiyimiz kiçik sahabələr, İbn Abbas, İbn Ömər, Ənəs ibn Malik və sələmə və qeyriləri, bunlar heç bir hədisləri uşaq yaşında rəvayət eləməyiblər. Hamısı bulğa çatandan sonra hədisləri rəvayət eləyiblər. Niyə görə? Çünki alimlər deyir ki, uşaq körpə ikən olanda onun nəfsi təmiz olur. Qəlbi təmiz olur, şuuru təmiz olur, zihni təmiz olur. Bu, deyir, görür, öyrənir, yadında qalır və böyüyəndə artıq onu başlayır tətbiq eləmək. Amma sən uşaqlıqdan öyrətmə, eləmə, Quran əzbərlə etdirmə, hədis öyrətmə, din öyrətmə, onu öyrətmə, bunu öyrətmə, qoy uşaqdır, onu eləsin, qoy uşaqdır, bunu eləsin, böyüyəndə özü baxar, özü eləyər, özü eləyər, böyüyəndə körona-körona gedir. Çünki ailə övladın tərbiyəsinin birinci mədrəsədir. Ən birinci mədrəsə, birinci onun evidir. Amma unutma ki, o sənin evində 6-7 yaşına kim qalır. Sonra icbari formada o, ictimaiyyətə qarışır. Əgər baxçaya qoymamsansa, 7 yaşına kim sənin evindədir. Və 7 yaş olandan sonra icbari formada cəmiyyətə qarışır. O olduğu cəmiyyətdə, o məktəb sistemində, orada onun şuurunda olmayan insanlar daha çoxdur. Bu, orada cürbədür şüurlu insanlar var. Çünki hərə bir ailədən çıxır. Hərə bir yerdən gəlmir. Hərənin evində bir cür psixologiya, bir cür pozuntulu var. Tərbiyə var. Bir cür tərbiyə, bir cür abhava var. O uşağa təsir edir. Əgər sən uşağın ibtidai mərhələsində, yəni öz evindəki mədrəsəndən uşağın gözəl təsirlə çıxsa və inşallah məktəbdə olan o təlim, tərbiyə pozuntusu o uşağa təsir eləməyəcək. Dərhal evə gələcək və sənə söyləyəcək, sən yenə onu inəyəcəksən, daha düzgün başa salacaq. Amma yox, sən evdə onu heç nə öyrətmə, eləmə, eləncək, qoy, geçsin məktəbə, bir də gözü açıb, bağlayacaq, uşaq 11-i oxuyur, artıq o ümumiyyətlə İslam dinlə maraqlanmaq istəmir, bu, hansısa bir başqa bir tərəfə yönəlmək istəyir. Biz onun əleyhinə deyilik, qardaşlar, din elm, İslam dini oxumağa əmr eləyir və məcburiyyətlə deyil ki, bütün övladlar İslam alim olur, xeyr. Onun üçün də mühəndis də olmalıdır, onun üçün də müəllimi də olmalıdır və qadınların üçün də həkimlər olmalıdır, qadın müəllimələr olmalıdır. Biz onun əksinə təbliğat aparır ki, bu olmalıdır. Çünki nə qədər radikal fikirlər var ki, qız oxumasın, onu eləməsin, bunu eləməsin, amma öz yoldaşı xəstələnən vaxtı qadın həkimi tapmayanda sual axtarır ki, kim buna izin versin ki, kim buna fəta versin ki, bu kişi həkimi yanına apara bilər. Elə deyil, deyil, qardaşlar. Amma gör, nə qədər nöqsanlıq var, nə qədər qadın xəstəliyi ilə bağlı olan xəstəliklər var ki, müsəlmanlar öz qadınlarını o həkimlərə, kişilərin yanına aparırlar. Çünki qadın həkimi əslində yoxdur. Elementar diş həkimi. Nə qədər qardaşlar, diş həkimi oğlu olan qadın oğlu kişilərin yanına aparır, deyir, onun başı çıxmır, deyir. Xamdır, xəstəlik salır, nə virus salır, plancədə gepatit salıb, nə neyinib. Olur, olmur, qardaşlar. Ona görə oxumaq lazımdır. Din lazımdır. Din oxumaq əmr eləyir. Və amma onu bilmək lazım ki, o dünyavi elmlərə əyaq qoymamışanda öz dinini birinci bilsin. Necə məşhur bir etiraflar kitabında bir gözəl əhvalat var. Deməli, Ərəb ölkələrinin birində bu kitab 95-90-da çap olmuş, adı gecikmiş etiraflar idi. Bizdə Azərbaycan çap olunmuşdu. Deməli, Ərəb ölkələrinin birində 3 dənə gənc oğlan. Dənizin qırağında bir kişini görürlər ki, lotka sürür və danışırlar, qiymətləşirlər.
bunu dənizə müəyyən məsafə aparsın, bir də gətirsin ücret müqabilində. Və gənclər də biri kimyaçı, biri riyaziyyatçı, biri fizik. Biraz keçir kimyaçı, bir dənə elementar sual verir. Deyirsən, filan-filan reaksiyanı bilirsən. Deyir, yox, deyirsən, necəm, bu ən elementar şey bilmirsən. Ha, hüy, kişini hələ salıb gülürlər. Biraz keçir riyaziyyatçı bunu kimi. Bir dənə toplama, düstur kişidir, bilmirəm, oxumamışam. Ha, hüy, o şim, kişini hələ salıb gülürlər. Biraz keçir fizik. Bir dənə düstur, bilmirəm. Ay, huy, ələ salıb gülürlər və o qədər özlərin natazlanı itirirlər ki, lotka çönür, bunlar çönürlər suyun altına. Və kişi dərhal üzür lotkanın cəli, minir lotkaya görür, bunlar batırlar. Deyir, siz üzə bilmirsiniz, deyir, siz əsas şey bilmirsiniz ki, deyir. Yəni, orada müəllif bunu nəyə gətirmişdi? Olan hadisədir, İslama. İnsan birinci müsəlman olmalıdır, dinini bilməlidir. Sonra gedir, hansı ixtisas seçsən, seç. Birinci din olmalıdır. Amma bəzilər, bu valideynlər, uşaq universitetə gələnə qədər dini ilə maraqlanmır. Bir qov universitetə gitsin, sonra inşallah onu deyirlər. Amma o eləməyəcək. Nadir halada bu belə olur. Ona görə qardaşlar, bax, birinci məsələ budur ki, deməli, uşağın təlimi ilə onun balaca yaşında məşğul olmalıdır. İkinci qardaşlar, uşaqlara körpə yaşından dini ayinləri əmr eləmək ona. Düzdür, bu o demək deyil ki, biz ona zor tətbiq eləyək, məsəl üçün, vuraq, nə, xeyr. Məsəl üçün, görsən, Ramazan ayıdır, ailədə hamı oruçdur, uşaqda 5-6 yaşı var, uşağın içindən gəlir oruç tutmaq. Qoy tutsun, günün nə qədər vaxtın təbliğ qoy tutsun. Və ya da ki, namaz qılırsan evdə. Hökmən uşaq evdəsən, uşaqlar evdəsə, gəlsin, qoşulsun sən namaza. Hətta sözlərin bilməsələr də belə. Qoy gəlsin, qoşulsun. Yəni, artıq həmən hərəkəti bu böyük problem görməsin. Əlində nə iş var, hansı bu tilin var, nə, qoy yağımızı qoysun, gəlsin. Yəni, körpəlikdən uşaqlara əməl əmr eləmək lazımdır. Əmr eləmək lazımdır. Çünki deməyin ki, yox, zoraşırıq lazım deyil, döymək falan eləmək lazımdır. Sadəcə, oğlum, qızım, balam, dur gəl bura namazın vaxtıdır. Dur gəl bura, ata kitab oxur. Dur gəl bura, dur gəl bura. Yəni, əməl əmr eləmək lazımdır ona. Çünki əmr olmasa, ona göstəriş olmasa, o uşaq onun vacibliyin, onun əhəmiyyətini dərk eləməyəcək. Ona görə Muhammed sallallahu aleyhi ve sellem, necə İbn Abbas radiyallahu anh rivayətində və həmçin umumi hədislərdə gəldiyi kimi, camat namazlarına uşaqları qadağan eləmirdilər. Hətta evdə, sahabənin evində qılan zaman özləri, sonra qadınlar, sonra nə? Uşaqlar qadağan eləmirdilər uşaqlar. Əksinə, uşaqların meclisə gətirilməsini onu bəyənilirdi. Sadəcə bu gün də kimi o bir iki yaşlı uşağı gətirib meclisə qoy, özü namazı elə yox. Onu evdə başa salmaq lazım meclisə gətirməmişdən qabaq ki, meclis qaş tutdu yeri deyil, dombalaqış açdığı yer deyil, kimisə qabanın telefonu götürüb oyun axtarmaq deyil. Yəni, gəlib namaz qalanı təşviş eləmək deyil. O meclisə getməmişdən, gətirməmişdən qabaq, artıq ona sənə nəsət eləyə başa salmalısan. Yəni, qardaşlar, ikinci məsələ odur ki, uşaqlara, deməli, körpəlikdən dini əməllər ona əmr eləmək yönəlir. Yemək barəsində, bismillənin deyilməsi, qutaranda əlhəmdülillah, asqıranda əlhəmdülillah, yarham qalabaq və s. Yəni, sağ əlinə yemək, tualetə solunla gir, sağla çıx və yaxud və s. Dəstəmazın alınması, namazın qılınma forması və yaxud və s. Yəni, dini əmrlər nədirsə, qardaşlar, uşaqları onu əmr eləmək lazımdır. Təbii ki, burada zor döymə eləmək qətiyyən olmaz. Sadəcə ona sevdirə-sevdirə, qəlbinin xoşunu ala-ala, həmən övladı dini əmrlər əmrləmək lazımdır. Üçüncü qardaşlar, deməli, uşağın dini təlim tərbiyəsinə ən böyük təkan verən səbəblərdən biri, ən vacibi, atanın anan evdə düzgün əxlaq, İslam əxlaq göstərməsidir. Məsəl üçün, ata oturur özdə hansısa seriala baxır, o serialda musiqi edir. Ata nə səsini azaldır, nə bir şey eləyir, baxır öz üçün. Amma uşağın vaxtı çatanda, uşaq mutilə baxanda, Allah haramdır musiqi, musiqi haramdır, şükür olsan musiqiyə. Uşaq ata heç nə demir. Sonra gedir anasına deyir ki, ata o gün kinoya baxırdı, orada musiqi gedirdi, haramdır, o haramdır öldü. Çünki uşaq ziddiyyətdə qalır. Və həmçində başqa şey. Atanın namaza sələnkarlıq eləməsi, atanın haramlar eləməsi, siqaret çəkməsi, yalan danışması, söhüş söhməsi, bunlar hamısı həmən uşağın İslam tərbiyəsini tamamilə pozur.
Çünki uşağın ən birinci nümunə götürəcəyi adam, qardaşlar, onun valideynidir. Valideynidir. Qız uşaqsa anasını çalışır, öndər kimi görsün. Oğlansa öz atasını çalışır, öndər görsün. Və görəndə ki, atası dürüst müsəlmandır, düzgün müsəlmandır, itaati ibadəti yerindədir. Və uşaq digər məhəllə uşaqların anası öz atası ilə fəxr edir. Ki, mənim atam müsəlmandır, atam belədir, elədir. Amma görəndə yox, atası evin özündə, içində uşağına qarşı dini tələbkarlığı göstərir, amma özü tamamilə dini tələbkarlıq eləyir. Uşağa salih əməl eləməyə göstərir, özü tamamilə fasiq eləyir. Uşağa nə əmr eləyirsə, özü onu əksinənir. Bu əməl, bu davranış evdə uşağın dini tərbiyəsini pozur. Və o uşaq da daiman ziddiyyət içində qalır. Daiman. Və heç bir tərəfdən də atadan xeyir götürə bilmir. Çünki atasından eşitdiyi bunu eləmə, bunu elə, belə ol, belə ol kəlmələrin tamamilə əksini görür. Bu da o sözlər, əmirlər onun sadə adiləşir. Yəni, onu qeyri-ciddilik alır. Bu da, qardaşlar, mühim məsələdir. Dördüncü, qardaşlar, uşağa körpəliyindən belə, balzaqdan belə Allah sumadan təqvalı olmağı ona nəsiyyət eləmək. Yəni, Allahdan qorq. Bunu belə eləmə, bax, Allah səni görür, mən gedirəm, Allah baxır, Allah görür, Allah bilir. Bu cür məsələlər. Necə Allah Rasulü sallallahu aleyhi ve sellem İbn Abbas'a bir hədisdə ittəqillə heyfü məkun. Yəni, bu bir çox hədislərdə gəlib ki, yəni, uşağa da bu cür xatırlamaq lazımdır. Yəni, uşağa Allahdan qov, bax, Allah görür, bax, bunu eləməsən, bax, Allah, mən çıxıb gedirəm, mən Allahsan, Allah görür, Allahdan qorxmaq lazımdır. Bu uşaqlıdan uşağın qulağında Allah qorxusu, Allah təqvası kəlməsi qalxır, qalır, yadında qalır. O daimanda bir işi olan kimi Allah təqvasını başa düşür artıq nə deməkdir. Nəinki məsəl üçün bu gün cahillər uşaqların tərbiyə eləmək üçün barə çıxmaq xoxan gəlir, filan yer getmək boğan gəlir, filan yeməyə qarasılar tutacaq, filan şey eləmək filan şey tutacaq. Yəni, yeməyə yeməsən qarasılar aparır. Nə edəcək? Yəni, uşaqda artıq yəni, Allah qorxusu deyilən bir şey qalmır. Yəni, boş-boş xülyalardan başlayır uşaq qorxmağa. Ay, xoxanla, nə bilim, uşaq oğrayandan, qaraçıdan, nə bilim, kimdən və yaxud və s. Amma uşaqlara körpəlikdən Allah qorxusunu xatırlamaq lazımdır. Ki, Allahdan qorxmaq lazımdır, Allah görür, mən gedirəm, sən bunu eləməsən, yalan dersən, Allah görür, Allah bilir və yaxud və s. Qoy körpəlikdən uşaq artıq daimən nəzarət altında onu hiss eləsin. O nə isə eləmək istəməyəndə düşünsün ki, Allah görür, Allah bilir, Allahdan qorxmaq lazımdır. Aydın qardaşlar. Həmçində qardaşlar, deməli, 5-ci səbəblərdən də biri, yəni buna aparan vasitələrdən biri də, uşaq hər hansısa bir yaxşı əməl eləyəndən sonra yəni, uşağa hökmən yaxşı sözlər demək lazımdır. Məsələn, necə ki, uşaq hər hansısa bir pis əməl eləyəndə, nəyəsə bir xatə eləyəndə, sən uşağı qınamırsan, həmçinin də, sən uşağı nə isə yerinə yetirəndə, nə isə eləyəndə, əhsəndir, maşallah, təbarəkallah, əla, gözəl, mən sənə fəxr eləm, sən həqiqədən müsəlmansan və yaxud və s. Allah sonu səni bu cənnətə mükafalandırsın, Allah sonu səni bu əməlvi əvəzini verəcək. Yəni, bu cür kəlmə uşaq nə edəsin, qardaşlar? Həvəslənsin. Yəni, o mükafat, necə ki, baxın, görün, Allah sonu da Quran-ı Kərimdə möminlərə xitab eləyir. Bunu eləməyin əvəzindən cənnətdə filan şey var. Filan şey eləməyin əvəzindən bunu var. Bunu eləsən, haram cəhənnəmdə belə olacaq. Yəni, heç bir əməl cəzasız göstərilməyib. Yəni, şərab içməyin. Zinə eləməyin, əvəzindən Allah subhanahu göstərib. Cənnətdən altından çaylar axan süd, bal, su, şərab və həmçinin cənnətdə hurenlər və s. Və bütün əməlləri Allah subhanahu nədən çəkindiribsə, onun cəzasını cəhənnəmdə bildirib. Və nəyi əmr eləyibsə Allah subhanahu onun da müqabilini cənnətdə bildirib. Bu o deməkdir ki, yəni insan nəyinsə edəndə, artıq onun cəzası mükafatını biləndə ona həvəslənir. Və hansısa bir cərimənin, günahın, asiliyin, əzabını biləndə insan qorxur ondan başlayır çəkinməyə. Uşaq da bu cür. Və uşaq nə tək ki, sən onu qınıyırsan, danlayırsan, nəsə bir səhv eləyəndə, həmçində uşaq da hansısa bir əməli yaxşı eləyəndə, düz eləyəndə, uşağa artıq gözəl kəlmələr işlətmək lazımdır.
gözəl kəlmələr. Və çalışmaq lazım deyil ki, uşaq nəyəcə səhv eləyəndə köbut-köbunu acılayasan, pis sözlər işlədəsən. Yəni, sanki uşaqla öz anı bir nifrət yaratmaq kimi. Bu düzsün nəyə uyğun deyil. Çünki Ənəs ibn Malik radiyalan deyir ki, bir gün Muhammed sallallahu aleyhi ve sellem mənə bir iş dalınca göndərmişdi və mən də çıxdım bayada uşaqlarla oynadım, yadımdan çıxdı. Və bir xeylə müddətdən sonra Muhammed sallallahu aleyhi ve sellem gəldi və gördü məlim, mənim başımı sığaladı və dedi ki, sən bunu niyə eləmədin, kəş ki, bunu belə eləyərdin. Başqa heç bir kəlmə işlətmir. Və bu o deməkdir ki, uşaqlar nəyisə bir əməl eləməyəndə, düz eləməyəndə, nə tərək ki, onu qınıyırıqsa, eləcə də uşaqlar, yəni istər qız olsun, istər uşaq, oğlan olsun, hər hansısa bir əməli yerinə yetirəndə, bacarı şey göstər, yerinə yetirməyə, bax, uşağı həmən əməlin müqabından xoş sözlər demək lazımdır, xoş kəlmələr demək lazımdır. Yəni ki, bu uşaq artıq həmən əməlin mükafatı kimi qəbul eləsin. Həmsində, qardaşlar, deməli, növbəti səbəb kimi uşaqların tərbiyəsində mühim olan məsələlərdən biri də uşağın gündəlik halıdır. Yəni, nə mənə gündəlik halı? Uşaqla valideynin gündəlik rəftarı. Uşağın geyim məsələsi. Yəni, valideyn uşağa əgər hər hansısa bir əməlin müqabilində nə isə vəd veribsə, bacaran qədər onu yerinə yetirsin. Əks halda, o artıq övladı üçün yalancılardan olacaq. Və həmçində geyim məsələsində. Geyim məsələsində. Və görürsən ki, körpəlikdən belə bəzi ailələr uşağın geyiminə fikir vermirlər. Gözəlin axtarmağa çalışır. Gözəlidir nə üstünü verirlər? Daha çox şəkillər, canlı şəkillər olan. Bu olmaz, qardaşlar. Son 20-30 ildə demək olar ki, bütün uşaq paltarlı istehsal edən şirkətlər ancaq və ancaq şəkilli paltarlar istehsal edirlər. Bu da o körpə uşaq da o şəkilli paltarlar giyinəndə o cinin toxunmasından qoruna bilər bilməz. Qoruna bilməz. Daimən də ona cin şeytan toxunacaq. Daimən. Niyə görə? Çünki harada ki, o cür canlı şəkillər var, şeytanlar boş vaxtanda ondan oynayıb məzələnirlər. Ona görə uşağın geyim məsələn fikir verməyə lazım. Hələ bu körpə uşaqlardan söhbət gedir. Həmçinin uşaqlar 5 yaş, 6 yaş, 7 yaş. Yəni, bayra çıxanda və yaxud da evin içində sən şortu giyindir, sən nə giyindir, sən giyindir, salıq İslam'a uyğun olsun. Və yaxud da onun başının qıxdırılma məsələsində. Uşaq qonşu uşağına baxır, görür ki, hamısını qıxdır, burada bir dənə çolqa, burada 3 dənə xət, gəlidir, mənə də buranı qıxdır, bir dənə 3 dənə xət. Baxacaq, tovvidə əlin uşaqdır, başında 3 dənə şıram. Deyirəm, bunu atom bilir, bunu dirəyə atom özü elətdir. Dəyişdirirsin, nə deyəsən belə varlar? Axı, o üçün nəyə ziddir axı? Yəni, nə olsun uşaq onu qonşuda görüb? Uşaq hər şey görə bilər. Uşaq qonşum atasında da xammer görüb. Xammer ala bilsən özvə. Yox, qardaş, niyə ona səbir eləyirsən? Çünki bilirsən, oğlanın budur. Bu da onun kimidir, qardaş. Əgər görürsən ki, sənin uşağın qonşudan pis əxlaqı evə gətirmək istəyir, onun haram çıxılın başa sal ona. Bunu Peyğəmbərimiz qoymur, icazə vermir. Başa sal ona. Ki, bax, geyimlər belə olmalı, saçın forması bu cür olmalıdır, libas bu cür olmalıdır, hərəkət davranış bu cür olmalıdır, danışıq bu cür olmalıdır. Yəni, bu mühüm məsələdir. Bəzi qardaşlar demək olar ki, bu məsələ tamamilə səhlənkarlıq edirlər. Tohvidənin uşağına baxırsan, cahil uşağından seçilmir. Tohvid əhlinin qızı, uşağı cahildən seçilmir. Yəni, saç geyimində, saç düzümündə, o qadınla, qız uşaqlarının paltar məsələsində, deyir, qız uşağıda, körpə uşağıda, qoy, gəzəkdə gəsin, tumuşu görsən, nə olacaq ki? Elə şey ola görsən sən. Nə olsun balacaqdır? Ona görə, qardaşlar, bax, bu məsələ xüsusilədə buna fikir vermək lazımdır. Həmçinin, qardaşlar, o növbəti səbəb, valideyn uşağa nə isə əmr eləyəndə və nə isə ondan çəkindirəndə daimən Allah və Rasulun adını çəksin. Məsəl üçün, filan şey eləmə, öz adına xitab eləmə. Oğlum, qızım, bunu bizim Muhammed sallallahu aleyhi ve sellem bunu qadağan eləyir, buna icazə verməyir. Heç vaxtı Muhammed sallallahu aleyhi ve sellem adını çəkməkdən yorulma. Ona əmrlər verəndə, ona xitab eləyəndə, ona nəyisə yönəldəndə və nəyisə çəkindirəndə onu əmr eləyənin adından danış. Onu o çəkindirənin adından danış. Qoy uşaq körpəlikdən bilsin ki, bunu
atamın sözü deyil. Bu mənim atamın iradəsi deyil, bu mənim anamın iradəsi deyil. Bunu Allah əmr eləyir, bunu onun Rəsulu əmr eləyir. Və bu əmr və qədər uşağın yadında daha yaxşı qalır. Nəinki valideyn öz adına xitab eləyəndə. Çünki o uşaq məhəllə uşağının yanına gedəndə, həmən əməl eləmək istəyəndə deyəcək, yox, atam qoymur. Çünki atası deyib ona. Amma Muhammed s.ə.v-in adı ilə danışanda deyəcək, yox, mən müsəlmanam. Bizim Peyğəmbərimiz Muhammed s.ə.v buna icazə mən eləyəmərəm onu. Elə deyil, elə deyil, qardaşlar. Bu mühüm məsələdir, qardaşlar. Bax, bu mühüm məsələdir ki, yəni, uşağa nə isə əmr eləyən, nə isə qadağan eləyəndə heç zaman öz dilimizdən danışmayın. Deməyin ki, bunu olmaz, bunu eləmə. Dinən buna Muhammed s.ə.v izin verməyib. Bunu Allah s.ə.v qadağan eləyib. Bax, bunu eləmək olmaz. Bax, Quranda buna qadağan var. Bunu Peyğəmbər icazə verməyib. Bax, bunu bu cür elə Allah Rasul belə deyib. Heç vaxtı Allah və Rasulun adından danışmağa uşağa əmr və qadağan eləyəndə utanma yinə və çəkinmə yinə. Çünki o onun yadında daha düzgün və daha möhkəm qalacaq, unudulmaz halda qalacaq. Və sən sabah üçün onun yanında olsan da, olmasan da, o artıq həmən qadağanın kim tərəfindən olduğunu yadında saxlayacaq. Və həmən əmri kim verdiyini yadında saxlayacaq. Onu, qardaşlar, bu bəndə xüsus olaraq fikir eləmək lazımdır. Həmçində, qardaşlar, bu da mühüm səbəblərdən biridir ki, yəni, bu da sələfin mənhəcidir ki, insanlar öz övladlarını daiman elm əhli ilə görüşdürüblər. Haradasa səfərdə olanda, haradasa həcdə olanda, digər yerlərdə olanda öz uşaqları bax həmən elm əhli ilə, alimlərlə görüşdürüblər. Və o da həmən uşağın gələcək dini, təlim, tərbiyəsində, əxlaqında dini tərzdə mühüm iz qoyur. Ona görə, bax, bu mühüm məsələdir ki, bunu xüsusi fikir vermək lazımdır ki, yəni, daimən, bu məsələni, demək olar ki, bu bizdə unudulub. Yəni, bunu çox vaxt heç kim eləmir. Amma bu, əslində, belə deyək, dində mühüm məsələlərdən bilir ki, uşaqlar, elm əhli ilə görüşməlidir. Təbii ki, söhbət alimlərdən gedir, söhbət böyük alimlərdən gedir ki, yəni, o cür uşaqlar, baxın, görün, adicə, özümüzdən götürün də, həccə gedən, ümrəyə gedəndə, eşitdiyiniz alimlərin adını axtarırız ki, tələbələrdən kimi su alimlərlə görüşürsünüz. Gedib özünüz üzün görəsiniz. Elə deyil, qardaşlar. Sonra gəlsin, həccdən, ümrədən qayıdırsınız və həcc ümrə yaddan çıxır, amma şeyxin o siması yadınızdan çıxmır. Deyir, subhanallah, mən Şeyx Abbadı gördüm. Necə nurlu idi üzü, necə idi, nə qədər tələbə var idi. O sizin gələcək həyatınıza iz qoyur. Həmçinin uşaqlar da bu cür. Uşaqlar da bu cürdür ki, yəni çalışmaq lazım uşaqlar da alimlərlə, elmlə, mütəmadi görürsün ki, hət o da onların həyatında mühüm iz yəni qoysun. Və sonunda qardaşlar, bütün bunlar dediklərimiz hamısı səbəblər də Allahın izniylə və bunu artırmaq da olar və bunu qısaltmaq da olar. Amma biz, demək olar ki, cəmiyyətimizdə bu nöqsanları nəzərə alıb, yəni bunları qeyd elədik və sonuncu da ən mühüm olan səbəb də qardaşlar, Allah subhanda dua eləmək. Dua eləməyi unutmaq lazım deyil. Necə İbrahim əleyhissalam öz övladları üçün dua elədi kimi, Allahım ucunu vəni ənnə əbudəl əsnam. Valideynin övlad üçün də duası mühümdir qardaşlar. Ki, bu səbəblərə rəğmən valideyn daimən öz övladı üçün, salih olması üçün Allah subhanətə dua eləməlidir və biz də Allah subhanətə dua eləyir ki, Allah subhanətə ala bütün müsəlman övladlarını salih övladlarda eləsin. O övladları İslam üçün, ümmət üçün faydalı olan övladlarda eləsin. Və Allah subhanətə bizi eşit faydalarda eləsin. Və sallallahu aleyhi Muhammed və aləli və səhvəcəmə.